Bu cümlə əziz xanımlar, sizlər üçün Xəz Qalereyamızdan çox gözəl şubalar təqdim edirəm. Türkiyə istehsalı, Norka, Qretsiya Norkası və belə bir alpakayla və dəri, təbii dəridən piton effektində. Belə bir çox gözəl şubalarımız gəlib xanımlar. 3 rəng seçimi var. İlk təqdim etdiyimiz marin rəngidir, çox gözəl. Ölçülər də böyük ölçülərdir və super modelləri izləyirik. Qəhvəyi rəngi də bax belə çox sevilən bir modelin belə deyərdim favorisinə çevrilib. Burada norkalar qəhvəyi tondadır, özü isə camel tonda. Belə super şubalarımızdır ki, ətək üstüdə, şalvar üstüdə, don üstüdə, istər gündəli işə, istər ziyafətə, məclisə, bütün qışı xanımlarımızın, samballı xanımlarımızın belə bir kübar daşıyacağı gözəl bir üst geyimidir. Ölçü aralıqlarına gəldikdə isə 46 ölçüdən 56 ölçüyə qədər bütün ölçülər butikdədir. Qara rənginin norkası Kanada norkasıdır, boz norka. Və onu da qeyd edim ki, norkalar orijinal rənglənməmiş norkalardır. 110 rəngi camel rənginin norkası Qretsiya norkasıdır, qəhvəyi tonda. Və belə bir çox gözəl gördüyünüz kimi mahagon rəng tonunda. Bax belə Qretsiya norkası ilə marin rəngi. Möhtəşəm üst geyimləridir həqiqətən də. Mütləq yolunuzu bizdən salın, hit modellər sizin üçün podiumda. Gənc kilolu xanımlarımız üçün belə bir sport super şubalar gəlib podiuma və başlayıram sizlərə təqdim etməyə detallı şəkildə. Natural xəz çırnaburka ilə belə bir alpaka, natural alpakadan çox super bir şubadır, sport stildə, oversize modeldir. Belə bir sport şıq gözəl modelimizdir. 5 Cappuccino Vizon kombin olunmuş gözəllik podiumla gənc kilolu xanımlarımız üçün əla bir seçimdir. Şalvar üstü, aftoleci xanımlar daha da zövqlə giyinə bilərlər. Ölçü aralıqları 50-dən 60-a qədər var xanımlar. Belə bir gözəllik və növbəti modelimiz, bu modelimiz də sport şıq, yenə də gənc dəbli kilolu xanımlarımız üçün aftoleci bir modeldir, eko xəzdir. Və modelimiz həm də ziyafətlər üçün uyğun bir modeldir. Ölçü aralığına gəldikdə isə 50 ölçüdən 60 ölçüyə qədər butikimizdə mövcuddur. Həm ziyafətlərə, həm gündəliyə seçim edə bilərsiniz. Birinci modelimizi də həm çıxışlara, həm gündəliyə zövqlə seçim edə bilərsiniz. Hər birinizi podiuma dəvət edirik.